Salam, hər vaxtınız xeyir. Gözəl Pozitiv izləyiciləri. Mən Maksud Mahmudov, həmişə kimisinin qarşınızdayım. Son zamanlar sizlər də yəqin eşitmisiniz, mən də görmüşəm. Qonşu dövlət, qardaş dövlət. Türkiyənin yeraltı dünyasının lideri, Azərbaycan xalqının qardaşı, dostu, dayağı Sədət Pekarın son çıxışları. Mən deyərdim, bütün bir çox dövlətləri qarışdırıb. O qarışmanın bir ucu da Azərbaycanı tutub. Amma nəyə görəsə, bugünkü gün Azərbaycanın hüquq mühafizə orqanları hələ də susurlar. Amma Sədət Pekar açıq aydın faktlarla danışır. Hər yanda görüldüyü kimi Türk dövlətində düz danışan axtarış verirlər, ona da axtarış verirlər. Bu necə ola bilər? Sədət Pekar, mən də o çıxışı qoyacam, siz qulaq asacaqsınız. 2 dəqiqəlik çıxışda izləyicilər. Belə çıxır ki, Azərbaycan dövləti və onun başında duranlar, nazirlər, məmurlar, əsil mafiyoz qruplarının liderləridir. Kimləri istəsə öldürdürə bilərlər, kimləri istəsə ortadan götürə bilərlər. Onda belə çıxır ki, Məhəmməd Mirzəli, Vidad İskəndərli, Qabil Məhmədov, Orxan Ağayev və bir çox ölümə qol çəkilənlər, halbuki suiqəst hazır olanlar, eləcə də Elvin Sayına uğranması, elə də mənə qarşı 2 dəfə Lvovda olan suiqəst hazırlamışdılar, alınmadı. Belə çıxır Sədət Pekarın çıxışından sonra mən belə başa düşərəm ki, bu hamısı Azərbaycan hakimiyyətindən gələn zakazlardır. Mən demirəm, indi video qoyacaq, qulaq asarsın. Benim arkadaşım 22 sene yatıp Türkiye'ye çağırdı. Onlar nasıl? Devlet deport etti. Deport kağıdını okudum. Diyor ki, Edirne'de organize şube polisiyle girilen çatışmada bir polisimiz şehit oldu. Bu polisin şehit olmasını bu kişinin adamları diyor yaptı. Ama elde delil olmadığı için dava açamıyoruz. Deport Türkiye'ye girmemek üzere. Kul Ahmetli, orada onların bir bölümünün lideri. Organize şube polisini öldüren, öldürdüğü devletin resmi yazısında, deport kararında, organize şube müdürünün altında imzası var. Resmi evren, polis katili ya. Öyle geç. Ve Mehmet abi getirdi bunu. Niçin biliyor musunuz? Mübariz Mansurova öldürmesi için. Çünkü mübariz bununla kendi geri almak için uğraşıyor ya. Bu Mehmet abi seni öldürmek için Guli'yle. Guli nasıl geldi buraya deport olmuş adam? Ya polis katil. Böyle geçiyor. Organize müdürün imzası var. Allah'a şükür. O kötü olay var. Mübariz dedik adam. O da diklendi. Sonra Guli'nin kardeşi Guli ile konuştu, şey yapıldı ama yani biz bir şey yapmıyormuşuz gibi olmaz. Deyip Guli ne oldu biliyor musunuz? Öyle. Eşittiniz izleyiciler. Sedat Peker deyir ki bu necə olabilir? Guli'ni Allah qanından rəhmət eləsin. Guli'ye de Rövşən Lənkiranskiyə də cəmi dünyadan keçən böyük qardaşlara Allah qəniyyən rəhmət eləsin, sağların Allah canına dəyməsin. Onlar bizim fəxirlərimizdir. Deyir, bu necə ola bilər? Qulunun adı Türkiyədə polisin ölümündə hallanırdı. Ona sübut yetmədi, onu deport edirlər. Sonra Quli gəlmək istəyir bir müddətdən sonra təzdən Türkiyə. Mənə deyir, gəlirəm Türkiyə. Mən deyirəm, gəlməsəni tutarlar. Deyir, narahat olma. Məhməd abi deyil, nə deyil, köhnə daxili işlər nazirinin qolu ilə mənə icazə veriblər gəlməyə. Sədət Pekar deyir, bu necə ola bilər? Bunu Türkiyədə əskərə, polisə öldürən, bunları çox hörmət edirlər şəhidlərinə sanına. Deyir, bunların aləmində bu qatildir, qatili necə gətirirlər? Deyir, mən Quldən soruşanda deyir ki, həmin o Məhməd abidir, nədir, köhnə daxili işlər naziri, zakaz eləyib ki, Azərbaycandan zakaz gəlib, bizim fəxrimiz, iş adamımız, ikinci Zeynal Abdülimiz, Taliyevimiz, Mübariz Mənsubu öldürmək lazımdır.
Bu zakaz Azərbaycandan dövlətindən, hansı məmurundan gəlib, hamısı aiddir də bu. Bunu demək, çox-çox, kürkü dörd edirdi. Deməli, deyir, Qulu Bakıya gəldi, Mübariz Mənsimovla, Qulunun qardaşı, Quli, mən görüşdük, barışdı, elədik, bu hadisə olmadı, deyir, sondan oldu, Qulu öldürüldü. Belə çıxır ki, Azərbaycan hakimiyyəti əsil killer, əsil qatil hakimiyyətdir. Bunu mən demirəm, bunu Sədət Bəkar deyir. Və niyə görə bugünkü günə kimi, bu ana kimi Sədət Bəkarın bu çıxışına hüquq mühafizə orqanları, Xarici İşlər Nazirliyi və yaxud əgər bugünkü gün Erdoğan bu haqda danışırsa, niyə görə İlham Əliyev bugünkü gün buna susur? Onda mən bir daha deyirəm, belə çıxır ki, Avropada Məhəmməd Mirzəlinin güllələnməsi, sağlanması və yaxud bayramın Türkiyədə məmmalı şəkildə ölümü, Orxan Ayın döyülməsi, Qabil Məmədovun döyülməsi, Elvin Sayın oğurlanması, mənə hazırlanan suiqəst təxribatlar Sevinc Osman qızına. Belə çıxır ki, bizi vətən xaini adlandırırlar. Mən müxalifət deyiləm, sözün düzün deyənəm. Belə çıxır ki, necə sözün düzün deyənlərə vətən xaini damqası qoyub, hakimiyyət tərəfdən öldürülmə, döydürülmə, vurulma zakazları gəlir. Mən bunu bir daha deyirəm, bunu mən demirəm. Türkiyə yeraltı dünyasının lideri, Azərbaycan xalqının qardaşı Sədət Bəkar deyir. Sədət Bəkar bu faktları açıqlayandan sonra ona da bizlər kimi axtarış verdilər. Sən demək, Türkiyədə də qanun qayda zəifdir. Müsəlman dövlətlərində düz danışana yeri yoxdur. Amma düzgünlük yerini tapır. Mən buradan üzümü tuturam Azərbaycan prezidenti Aradda oğlan İlham Əliyevə. Bəlkə açıqlama verilsin. Bəlkə Sədət Bəkar yalan danışır, şər atır. Amma qətiyyən böyük qardaşları çox yalan danışmır. Qətiyyən. Bunun zakaz edilən kimlər olub? Mübariz Mənsimov, yenirəm, Azərbaycanın yeni Zeynalabdin Tağıyevidir. Ortadan onu kim götürmək istəyirdi. Hər yanda sokarın adı hallanır. Fuad Ağayev dəfələrlə sokarı məhkəməyə verir. Məhəmməd Mirzəli dəfələrlə sokarla çəkişir. Qabil Məmmədovun dövülməsində sokarın adı hallanır. Mən yenə deyirəm, bunlar nədir belə? Haçan bunları son qoyulacaq? Belə çıxır ki, hakimiyyətdə kimin pulu çoxdur? Killerdir də. Fakt göz qabağında. Necə mən öz çəkimə uyğun, öz eşitdiklərimi faktla ortaya qoyuramsa, Türkiyə yeraltı dünyasının, Azərbaycanın qardaşı Sədət Bəkar da faktlarla, sənədlərlə qoyur ki, bu necə ola bilər? Türkiyədə adı ölümdə gedəni, Türkiyənin daxili işlər naziri, köhnəsi Məhəmməd, nədir o, Mehmet nədir o, çağıtdırır ki, gəl, Mübariz Mənsimovu öldürməlisən, ona görə bıraxıram sənə şəhərə. Girəsən Türkiyə, nəyə görə bizim hakimiyyət hələ də susur? Çünki bizim hakimiyyət öyrənib indiyənə kimi bir çox Azərbaycanda törədilən zakaznoy dövlət tərəfindən ölümlərin ölümlərdə iştirakının susturulmasında bir çoxlarının və yaxud öldürülüb yerinə başqaları tutulub. Bu bizim hakimiyyətin devizidir. Ona görə də bugünkü gün Sədət Bəkarın açıq aydın bir həftənin içində 100 milyonlarla dediyini izləyiciləri var. Ona görə hakimiyyətimiz cavab vermir. Yəqin ki, zaman vaxt gələcək, heç bir şey qaranlıq qalmır, bağlı qalmır. Zaman vaxt gələcək, bizim bugünkü gün killer hakimiyyətinin başında duran quldurlar hər şey öz dillərindən açıqlayacaqlar. Allah-u Teala bizim Azərbaycan xalqına səbir versin.
Görün bugünkü gün bizim 12 iqlimin 9'u olan dövlətimizdə qara qızılımız, ağ qızılımız, belə qızılımız, hər bir şeyimiz olan dövlətdə və dövlətin başında kimlər durub idarə edir? Killerlər, zakaznoy ubistva zakaz eləyənlər. Nujeli sizi ana doğmuyor. Sizi hansı iblis doğub ki siz belə şeylərə əl atırsınız? Bəlkə də mənim son vaxtlar çıxışım çox sərtdir. Siz də belə şey xoşlamırsınız. Yəqin mənim də oturub indi çoxdan planımı cızmışsınız. Mən gedərəm. Mənim yerimə başqa Maksud gələr. Qabili Məmmədov gedər. Onun yerinə başqası gələr. Orxan gedər, onun yerinə başqası gələr. Süleyman gedər, onun yerinə başqası gələr. Nə qədər bizləri susturacaqsınız? İndi də Sədət Bəkər açıq aydın, biz danışanlar kimi hər şeyi danışır. Doğuz Razmiyona uyğun danışır, çox bilər. Düzgünlüyü itmir. Nazilir qırılmır. Amma sizin yalanlarınızla qurduğunuz hakimiyyət, bu dövlət çox tezliklə qırılacaq. Bax, onda vay sizin halınıza. Sağ olun, gözəl pastevi izləyiciləri.